عم قصي مندد شدم مشل اتمام تبسل هشتما شو هادولا ام قزم منم ده دردم اولان ده سنم تبسل اولیام زهرا آیا ما آیا آیا من ده دشتم مجلع ادمم ده بزل هجمه سیدگیل اماغ دیلدن سزلرم یا فاطمه اله که بونو دیانده پیغمبر یکیرم باخت زهرانی دوزونه قدم دوره یا غبالا والا دوره یا غبالا onda پیغمبر göz altı باخت bir زهرانی Mahi bir hemtasının başında olan kodasına Söyledi hemtasına ey doktarı hayrolanam Tek Ali'dür, tek Ali'dür, tek Ali'dür ve selam Kızım dure ya da bala Güzel yazma ay verengi Bala ta ölünce Nigahimden kızım Bala dure ya ya Öp elini secde cahille Lay lay nene alnından öp bana gözümün yaşına kurban olmasayım bu zerzer abalası ta ölümce hey derim doyma nigahinden kızım bala dure ya gayab elini secde cahinden kızım Ağlar İsmetüllah çadırın başında melbus eyledi Durdu şok ile elinin alnını bu seyledi İmam-ı Zemanada Zehra elinin alnından öptü Gördüler Ali eğildi böyle Zehra Bey Ali de Zehra'nın elinden öpey Niye elinden öptü? Ta öptü Fatime sarı elini Ali de öptü Fatime elini Niye Zehra'nın elinden öptü? Kuya bileymiş kone ot vuradılar İmam-ı Zemana 300 nefer kapını yandırarlar Hemen el gemciyle sındırarlar Nenem lay lay Nenem lay lay Nenem lay Ay Zehra yedim el derdi olanlar Ay bayramlı izleyen nefsine kurban olum Hanım bile başıma dolan Bunlar yer kuşula salma Hanım merizli olan var Buyurayım gelin hanım de İltimaz dua yürüp merizli İki uşağın nenesidir El ağacı her yerden üzülüp Yapışıp bu gece zehranı ne derim Boşula dolanım hanım Eli boşula dolanma Canım sana kullandı Lay lay nenemi Hami hami va cavan ölən nənəm lay lay Gəlin ölən nənəm lay lay İki dənə vəsiyyətindən deyim İndi şəhadət oxunmaz Sizə qurban olum Ah
günler o günlerdir kalıp hanım kapıyla divar arası. Mərizin əyadətinə gələmlər Elə bil gəlim zəhər zəhranın əyadətinə Belə baxam əyləşimlər Dediyəm oğlu dərdim var sənə, sözüm var sənə Əm oğlu gəl otaq bir xəlvət edək Təngə gəldi sinəm əm oğlu can Ağlıya Hüseyin ilə Zeynəbə bir doyunca bağım əm oğlunca əm oğlu öliyəm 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 Axərin şəbi canı Esal-ı Nəvədusi bayram axşamıdır ölən nənələrimizi də yad eləyək Ömrüm sənə qurban nənə, ruhu və canım qurban ay nənə Çox deyərəm hər yerdə bu sözü Əgər nənin qalı gedə yağınlanıb Axı bu rəsm ağamızdan bizə qalıb İmam Hüseyin ağada nənənin əyağınlanıb Gedə yağınlanıb Dolan nənə övün başına denən nənə Ömrüm sənə qurban ay nənə Lay lay nənəm Şabiyyəti verin, sizə qurban olum Əm oğli, əm oğli Dəfn o kəfnimin qıl tədar üçün Nisvi şəbdə ver, quslumu yazın Əm oğlu, səndən bir qayşı var Köynə intiqatma yaralı yar Yanaram yamana, yamana, yamana Mən Yaman günə qalmışam Can sənin can balalarım əmanım Bir bəbir balaları tarışırdı canım zəhra Şeynə yetişəndə acay muzəbi Belə ürəkdən ağladı Əmanım bir də orət ixtiyar etsin Ona verdi pəyami Hər gecə qoysun Hüseynin başının üstə su cami Axı çün susuzluq çox cədindir, oğlumun olmaz devamı, ölüyəm, ölüyəm, yanaram, ölüyəm.